Ne cansız? Ay su. Başüstü. Kurban da size işte. Su. İstersen dispenserden getir. Çaşkanı götür dispenserden getir. Ha, hele. Ben onu söyleyeyim Aygün Hanım. Aygün. Bak bu mahnı var ha denizin ortasında. Aha. Bizim evde en çok seslenen mahnıdır. Ümumiyyətlə elə Zaharla günaydın verilişini bizim sadiq tamaşaçılarımız bilirlər, izleyenler bilirlər. Səhər-səhər, hər səhər demək olar ki, bu mahnı ilə açırıq səhərimizi. Doğrudan, qəribə bir enerji var bu mahnıda. Doğrudan. Sizin xəbəriniz yoxdur, biz hər gün elçi daşının üstündə otururuz. Bak, bu elçi daşı mənim bayaq rejissor da bayaq onu söylədiniz. Danışın, görün. Sağ ol. Bu nə elçi daşıdır, bu nə Davud aşqıdır, bu nə məsələdir. Dilavərin aşqından xəbəriniz var. Dilavər heç deyil. Diliş artıq bilirsiniz də, diliş daha elə dünyaya gələnə. Mən onun bitməz aşqıyam, o da mənim bitməz aşqım. Allah bütün balaları saxlasın. Sevgini elə belədən qazanmaq olmur. Sevgini gərək sən ötürə biləsən. Sən çox, bax balaca bir uşaq, hələ Davudun bir yaşı olmamışdı adətən. Mən əslində qıskandım sizi, deyim niyə. Adətən görmüşük ki, məsələn, Dilavər... Uşaq ana deyər, ata deyər, Aygün deməzlər. Dil açanda ana, ata deyər, ilk sözü Aygün olur. Valla yalan demirik, doğrudan deyirik. Yo, mən inanıram, doğrudan da yaxşı təcrüblənirəm. Məncə videosunu bir göstərək. İlk dilini açanda Aygün dedi. Olsun, Aygün xanım, mən elə çıxır ki, mən ən çıqqılı fanatım onda Davuddur. Bəli, ən çıqqılı, doğrudan eləyəm. Onu hər yerdə deyirsiniz, elan da eləyə bilərsiniz. Hətta biz orada bir video çəkmişik. Deməli, bu dənizin ortasında mahnısı YouTube-a qoymuşuq, barmaqla fırladırıq belə. Baxır belə, baxır, deyir, yox. Bir də barmaqlar var ki, o. Onu. Məhz onu istəyirəm. Onu seçir, özü seçir. Yəni, çox fərqli bir şeydir, bilmirəm. Bax, bu doğrudan da, bax, indi genetikanı burada vurgulamayaq biz neyini. Yox, bu həm genetikadır, həm də ondan əlavə də, genetikadan da əlavə o nəbzi uşağın da ruhunu oxşaya bilmək duyğusudur. Yəni, bax, sənətkar budur da, sən illərə meydan, illərə bəzən bir ifadə işlədilir, deyilir ki, məsələn, illərə meydan oxumaq. Bu təkcə görkəmlə deyil ki, bu təkcə geyimlə deyil, müasirliklə deyil, həm də səndən asılı olmayaraq o 7-dən 77-yə qədər, hətta 1-dən 77-yə qədər hamının ruhunu oxşaya bilmək qabiliyyəti, istedadı. Yəni bu Allah vergisidir, bu sizdən də asılı bir şeydir. Həqiqətən sirlər dünyasıdır. Sirlə, mən niyə genetika dedim? Çünki Zaurla bizim məhəbbətimizi bilir tamaşaçılarımız. Sonra Günay'la bizim məhəbbətimizi bilir. Böyük məhəbbətimizi. Dilavər. Dilavər heç də bu artıq. Bu sevginin birinci göstəricisidir və oradan da Davud bala. Yəni, valla, görsə elə şeylər var ki, deyir, bir yerə qədər. İnsan bir yerə qədər çözə bilər, alimlər bir yerə qədər. Bir yerdən sonra deyir ki, da bu o hazırdı o video bizdə. O barmaqdan baxdı. Bir onu hazırlayın bəlkə bir ifamızdan sonra da olar da. Olar əlbəttə. Bugün oxuyun əsiz. Bugün bayram. Bu günləri gözəl proqram hazırlamışıq bütün komandamızda birlikdə. Aha, onda. Zaur komandası bizim komandamız bugün sevənlərimiz üçün Allah bilir. Bugün bu qapı o qədər açılıb ötürəcəkdir, cəddəsi xarab olacaq. Bu qapılar gələcək kimlə? Çırpıb geçmək lazımdır ki, açılmasın, döyülməsin. Aha, gül gəldi. Qoy hələ çiçəyimizi də gətirək. Gülümüz görəsən kimlə? Bu sürprizlərlə dolu bir gün. Ziva. Bu Davuddan gəlib. Ziva. Bəli, bu Davuddan gəlibdir sizə. Bu Davuddan gəlibdir. Sağ olsun, kim gün? Kimdən də doğru? Akçəyəmə təşəkkürümüzü bildiririk. Təşəkkürlər Akçəyəm, hər zaman. Kimdən döndü ki, Davud gedibdə Akçəyəmə, oradan sizin üçün güllər sifariş edibdir. Onu da gözləcəm. Heç gitmək lazım deyir, bir telefon. Bir zənginə, bir zənginə. Online, artıq müasirləşibdə. Bunu haradan yerləşdirək? Yolkanız da, qısaydı, çox orijinaldır. Çox gözəldir yolkanız. Bura qoyaq, ha. İnşallah uğur gətirsin hər bir ailəyə, hər kəsə. İçə ilə biz qarışıq, ha, Gün xanım? Bəli, bəli. İnşallah, hamımıza. Əladır, gözəldir. Can, tamam başqa cür olmuşsunuz, ey. Doğrudan. Valla. Nə bilim, belə daha da şirinləşmişsiniz, daha da, bilmirəm, nə baş veribdir, sevirsiniz, nədir, bilmirəm, nə baş veribdir. Mən 24 saat sevirəm, sevgisiz nə danışaq. 7 drop 24 saat. Bax, bu verilişə gələrəm, bu verilişdə işləyən aparcılarından tutmuş komandasını sevirəm. Uca sevgimi öncədən ötürürəm. Ondan sonra sevimli, ən sevdiyim, ən doğma kanalım, ən baxımlı kanalım. 21 yaşımız oldu dünən. 21 yaş.
ATV'nin yaranmasının 21, benim de burada olmamın 20. 20, ben 20. De 15. Bir il sergilerde. Dilaver'de neçə oldu? 15, 4. 4. Dilaver'de de 4. ildi artık. 4. ildi ki, Dilaver maşallah maşallah, peşekar aparıcı. Artık geçirdi. Maşallah. Duruşu, duruşu, bir örnekti, örnek. Biri getirdim gördüm uşağın gözünün kabağını, hiç oradan uşağı da yok, görsənir uşaq. Aygün xanımdan gözəl bir ifamız gəlsin. Sonra hələ Davudun sevgisini göstərəcək.